Paytaxtın Babək prospektində yeni günəşli tərəfdən giriş hissədə quraşdırılan işıqforlar uzun müddətdir ki, işləmir. Ərazi prospektdə əsas giriş hissələrindən biri hesab olunduğu üçün mövcud vəziyyət xüsusilə pik saatlarda yolda ciddi avtomobil sıxlığının yaranmasına gətirib çıxarır. Problemdən ən çox əziyyət çəkənlər yenə sürücülərdir. Bərbat vəziyyətdədir mənim qardaşım. Xahiş edirik, kömək eləsinlər, prospekti var, işləsin burada. Camaat əziyyət çəkir, uşaqlar yolu kesə bilmir. Obyektlər var, saxlayırlar, saxlayıb düşə bilmirlər. Əziyyətdir də mənim qardaşım. 4-5 adam çoxdur biz evə gəlib, pastlayanı belədir, gecə gündüz belədir. Bura heç kim gəlib eləmir, gəlsələr işləyər də bu. Əlil adamım, Qarabağ, əlim ayağım askol yeriyə bilmirəm. Mən 2 dəfə burada maşın vurub, olmaz axı belə. Birdən görsən qoşurlar, 3 gün işlədi, 5 ayla yenə işləmir. Bədə var ona görə qoyulub ki, tənzimləmək üçün. O da işləmirsə deməli problem var. Xeyli vaxt işləmir. 1 ildir ki, vəbşə işləmir, bura düzəlib işləmir. Svetofor işləmir. Düzəlib-düzəlməyən ancaq işləmir. Baxsınlar, belə olmaz yəni. Aidiyyəti qurumlarsa illərdir ki, eyni sözləri deyirlər. İşıqforların fəaliyyətinin bərpa edilməsi istiqamətində işlər aparılır. Hansı işlər aparılır və ya necə aparılır? Açıq qalan suallar çoxdur. Hələlik isə işıqforlar Bakının ən vacib problemlərindən biri olaraq qalır. Sayılığa Səlim Firdovsi Mərdanov, Baku TV.